Biz Ermənistanla sülh danışıqlarında mühüm irəliləyiş əldə etmişik. Trend xəbər verir ki, bunu Azərbaycan prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov Vaşinqtonda Hudson İnstitutunda onlayn seminarda çıxışı zamanı deyib. Biz sülh sazişi istiqamətində mühüm irəliləyiş əldə etmişik. Biz heç vaxt bu qədər yaxın olmamışıq. İndi hər iki ölkənin bu düşmənçilik fəslini nəhayət bağlamaq və Cənubi Qafqaz regionunda vəziyyəti dəyişmək, onu mehriban qonşuluq, sabitlik və sülh məkanına çevirmək üçün tarixi fürsət var. Bildiyiniz kimi bu proses uzun müddətdir ki, davam edir. Demək olar ki, 30 ildir vasitəçiliyimiz var, lakin ötən dekabrda hər iki ölkə qərara gəlib ki, danışıqları davam etdirmək və onları yekunlaşdırmaq üçün ən effektiv və ən perspektivli format iki tərəfli birbaşa formatdır və o vaxtdan bəri bir sıra mühüm nailiyyətlər, o cümlədən etimad əldə olunub deyə Elçin Əmirbəyov vurğulayıb.